onun tertibatı, yan fasatlarda plastralar, yani divarda olan çıkıntılar, kapiteller ve hususiyle baş fasatta işlenmiş dekoratif elementler, onların daştan güzel işlemeleri, meyve şeklinde, budaklar şeklinde çok güzel işlenip, hatta Selçuk zinciri adlanan elementler de var orada, göreceksiniz. Sual olabilir ki, baş fasadıyla yan fasadlarında bir kadar farklılık hissi olunur. Benim fikrimce olabilsin bu berpa vakti o zaman olabilsin iştirak edenler tarafından əlavələr olunub. Məncə dəqiq deyə bilmirəm. No memarda belə bir şey de var ki, baş fasad həmişə elə onun için elə baş fasad adlanır ki, o bir qədər fərqli olur, möhtəşəm olur. Siz ki verin, indi bizim bağa baxan fasadda, Sabirin heykəlinə baxan fasadda, bizim milli memarlıq elementlərindən istifadə olunur. Eyvan şəkildə gəlir. Düzdür. Venesiyada da var bunlar. O döclərin palatsolarında, döclərin sarayında. Venesiyada onu görmək olur. Sütunlar, arka, arkatura, bunlar hamısı burada var. Ne kadar da güzel işlenip, hatta bizim o elementler var orada. Şaşıyla işlenmiş. Deyilənlər yer orada Kur'an ayeleri yazılmış fasadda friz şeklinde. Tabii o vaxt mütləq olurdu böyle bir şey. Özdeki, illahdaki bu Müslüman Xeyriyyə Cəmiyyəti binası. Yəqin ki bunlar var olub. Yani bunlar hamısı memarın incə zövqündən xəbər verir. Yani onun bacarığından xəbər verir. Ve şehre bu cür güzel bir abide ondan yadigar, Ploşko'dan ve Bakı'nın memarlık tarihinde mühim bir mərhələ təşkil edir. İsmailiyyə binası harmonik işlenir. Bütün onun elementleri harmoniyadadır ve güzellik de bilirsiniz ki harmoniyadadır. Onu da memar böyük ustalıqla elde edib. Yani asimetriyanın olmaması heç bir xəlal getirmiyor binaya. Çok güzel işlenir. Bir kadar değişiklik olur. Biz köhnə mən layihələr baxana görürəm bəzi dəyişikliklər var. Bu gün Bakını bəzəyən gözəl binalardan biridir. İsmailiyyə'lə içeriden tanışlığımız giriş kapısından başlayır. Burada küçük bir dəhliz ve dəhlizin ne derecede səliqəli olması dikkatimizden yayınmır. Her şey aslında buradan başlayır. Binanın arxitekturasına, binanın içerisinin səliqə səhmanına münasibət bax, buradan başlayır. Çok hündür tavanlar, tavanlardan giriş kapısından içeri keçdikdə tarixən də çilçıraq olmuş ve yukarıdaki füsunkar ve nefis naxışlar bizi valeh edir. Her şey mühteşemliğinden haber verir. İri sütunlar ve bu sütunların üstündeki kapitellere dikkat getirin. Ne derecede nefis işlenilip, ümumiyyətlə İsmailiyyə binasının içerisinde daş üzerinde işlemeler mükemmeldi. Başka binalarda olduğu kimi burada da Azerbaycanlı memarların ve tabii ki daş ustalarının həmin o bacarıqları tam özünü biruzə verir. Döşəmə təbii ki dəyişdirilib. Bilirsiniz ki 1918-ci il hadisələrində İsmailiyyə əməlli başlı böyük dağıntıya məruz qalıb. Yanğın o qədər güclü olub ki ermənilərin atdığı ateş və mərmilər nəticəsində burada demək olar ki çox şeylər dəyişilib. O cümlədən sütunların altındakı bərkidici hissələr və döşəmələr tamamilə dəyişdirilib. Amma burada tarixən qalma müəyyən yerlər var. Bax bunlar. Döşəmə ve pilləkanların qırağındakı hisseler tarixən bax bu daşlardan ibaret olup xüsusi belə daşlara Azərbaycanın müxtəlif yerlərində rast gəlmək mümkündür. O cümlədən təbii ki İsmailiyyənin içərisində
Hər şey həm də yüksək zövqdən və bacarıqdan xəbər verirdi. Yozef Ploşko buranı elə layihələndirmişdir ki, bir binanın içərisində müxtəlif arxitektura üslubları vəhdət təşkil edir. Bir harmoniya var. Harmoniya nədən ibarətdir? Yan tərəflərdəki bir o qədər də hündür olmayan bu hissələr və daha sonra pilləkanlarla yuxarı qalxaraq möhtəşəm hündürlük və bir də binanın həqiqi tavanının hündürlüyünü. Gəlin, yuxarıdan bir daha seyr edək. Dediyimiz kimi 1918-ci il hadisələri zamanı ermənilərin atdığı pulemyot atəşləri və mərmilər nəticəsində İsmailiyyə sarayı əməlli başlı zədələnir. Güclü yanğın nəticəsində bir çox divarlar tamamilə dağıdılır, tavan uçur. Amma təsəvvür edin ki, pilləkanlar o dərəcədə davamlı olur ki, bütün bu uçqunu öz üzərində saxlayır və o dərəcədə güclü hazırlanmış, çox dəqiq hazırlanmışdı və bir sıra yerlərdə tavan və yer tamamilə dəyişdiyi halda, bax burada, ikinci və üçüncü mərtəbələr arasında bir hissədə olduğu kimi saxlanılmışdır. Baxın, İsmailiyyə Müsəlman Xeyriyyə Cəmiyyətinin binasının bütün yeri, bax bu cür xüsusi daş döşəmələrdən ibarət idi. Burada və üzbəüz hissədə onlar tamamilə olduğu kimi saxlanılmışdır. Bu həqiqətən çox təəccüblüdür. Çünki o boyda güclü yanğın nəticəsində və uçqun nəticəsində dəyişilməz olaraq qalmaq, bu özü hansısa böyük keyfiyyətdən və işin nə dərəcədə mahircəsində görülməsindən xəbər verir. Amma bizi təəccübləndirən təkcə bu amil deyildi. Sütunlar bizi çox təəccübləndirdi. Üçüncü, ikinci və birinci mərtəbələrdə sütunlar gedir. Təsəvvür edin ki, onlar bir-birinin ardıcılıdır. Yəni, sütunlar təkcə, bax bu sütun burada hüdudlanmır. O ikinci və birinci mərtəbəyə qədər uzanır. Hətta bu azmış kimi. Onlar təxminən bu hündürlükdə olan xüsusi zirzəmiyə qədər gedib çatır. Və məhz bu səbəbdəndir ki, binanın bu hissəsi qətiyyən zərər görməyib, qətiyyən xələl gəlməyib. Bu sütunlar istənilən ağırlığı uzun illərdir ki, öz çiyinlərində saxlayır. Həqiqətən, bu çox təəccüblü bir faktdır. Nəzərə alın, Bakıda olan heç bir sarayda biz belə bir fakta rast gəlməmişik. Sütunlar ayrıca olaraq mərtəbələri deyil, birbaşa bütün üç və zirzəmi daxil olmaqla bütöv bir ansambl təşkil edir. Amma bizi təəccübləndirən fakt təkcə bunlardan ibarət deyil. Yuxarıda tavanın bir hissəsi şüşədəndir. İki yerdə belə bir şüşə tavana rast gəlirik burada və orta hissədə. Bunun hesabına çox böyük hündürlüyə malik olan sarayın bu hissələri kifayət qədər gün işığından məhrum olmazmış. Sonradan Sovet dövründə bərpa işləri aparılıb və bu bərpa işləri zamanı müəyyən dəyişikliklər var. Baxmayaraq ki, İsmailiyyə sarayının tavanı, kronşteynlərin üstü, sütunların kapitelləri və onların üst hissələri tamamilə orijinal, həm rəng ilə, həm də formaca saxlanılıb. Amma burada əlavələr də var. Diqqət yetirin.
giriş kapısının üzərində olan həmin bu incisənət simvollarını, ortada ulduz Sovet dövründən xəbər verir. Eləcə də Müsəlman Xeyriyyə Cəmiyyətinin binasında bu cür Roma və qədim Yunanistan stilinə xas olan freskalar ola bilməzdi. Bütün bunlar hamısı təbii ki, Sovet dövründə bərpa işləri zamanı əlavə olunub. Amma rənglər tam orijinal olaraq saxlanılıb. İsmailiyyə sarayında müəyyən dəyişikliklər Sovet dövründə müxtəlif təmir bərpa işləri zamanı həyata keçirilib və gəlin etiraf edək ki, sarayı dağıtmaq istəsələr də müsəlman əhalisi özünə çox doğma olan bu yerin tamamilə sökülməsinə qarşı çıxıb və binanı qoruyub, saxlayıb. Nə yaxşı ki, belə olub və bu saray bu gün də bizi valeh etməkdə davam edir. Əsas böyük konfrans zalına daxil olacaq. Bura tarixi məkanlardan biridir. ...1913-cü ildə Müsəlman Xeyriyyə Cəmiyyətinin binası, İsmailiyyənin qapıları gələn insanların üzünə açıldı. Və mən bu yerdə sirdaş olaraq ən çətin bir durumdayam, ən çətin bir məqamdayam. Burada gördüklərimi sizə təsvir etməyə çətinlik çəkirəm. İnanın mənə ki, söz bu gözəlliyi təsvir etməkdə çox acizdir. Böyük konfrans zalı, indi belə adlanır. O zamanlar burada müxtəlif dərnəklərin teatr tamaşaları göstərilərdi. Müxtəlif dərnəklər, xeyriyyə cəmiyyətləri burada müxtəlif aksiyalar keçirdərdi. Bu zalda kimlər əyləşməyib, kimlər çıxışlar etməyib. Həm də bu səhnə, bu zal 1918-ci il hadisələrinə şahidlik edib. Burada alovlu nitqlər söylənilib və müsəlman əhalisi bura nicat bir yeri kimi baxırdı. Amma yenə də bax bu gözəlliyə tamaşa edirəm və gözlərimi ondan çəkə bilmirəm. Çalışacağam ki, burada gördüklərimi sizə təsvir edim. Birinci növbədə iri pəncərə şüşələrindən başlamaq istərdim. Hədsiz dərəcədə iri pəncərələr üzərindəki əsrarəngiz naxışlarla yadımızda qalır. Pəncərələrin altındakı sürahilər daşdandır və orijinal olaraq nə cür vardısa elə indiki günlərimizə qədər gəlib çatıb. Sütunlar, sütunları birləşdirən tağlar hər biri Venesiya üslubundadır. Və iki tağın birləşməsində olan o şir fiqurları. Yuxarıda dairəvi yerin içərisində olan Venesiya üslubunda olan naxışlar çox gözəldir. Mən daş üzərində oyma naxışlardan isə ümumiyyətlə söyləmək istərdim. Azərbaycanlı ustaların əl qabiliyyətidir bu. Həqiqətən, sanki bir musiqidir bu daşlar üzərində olan o yonulma naxışlar. Yarpaqlar, çiçəklər formasında olan zəncirvari naxışların hər biri hədsiz dərəcədə möhtəşəmdir. Yuxarılara diqqət yetirsəz, tavan və tavana birləşən hissələrin həmin o üç bucaq şəklində olan formaları necə mükəmməldir və simmetrikdir. Qətiyyən buranın ruhuna xələl gətirmir, əksinə onu bir qədər də zənginləşdirir. Pəncərələrlə üzbəüzdə olan yerlərə diqqət yetirək, ilk olaraq həmin otaqlar, şir başları və onların üzərindəki lojalar əyləşib dinləyən insanların mötəbərliyindən xəbər verərdi. Hər bir şey sanki həmin o dövr üçün nəzərdə tutulmuşdu. Aşağıda qapıların və xüsusi yerlərin üstündəki o nəfis naxışların gözəlliyi isə azərbaycanlı ustaların əllərinin nə dərəcədə məharətindən xəbər verir.